Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində hündür mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən yeni bir mənzilimiz var satışda. Qiyməti olduqca münasibdir. Sizlərə təklif edirik. Belə bir giriş hissəmiz var. Çox maraqlı və qeyri-adi üslubda təmir edilib. Binanın geniş həyətyan sahəsi, yerüstü avtomobil dayanacağı mövcuddur. Belə bir foye və mətbəx yığılıb bu hissəyə. Bir otaqdan iki otaqlıya düzəldilib. Təmirdən sonra istifadə edilməyib bu mənzil. Məktəbin bağçanın düz yanındadır. Hündür mərtəbəli binada yerləşir. 4-cü mərtəbəsində. Keçək buradan qonaq otağına baxaq. Olduqca işıqlı mənzildir. Tavan bu şəkildədir. Zaldan eyvan sahəsinə çıxış var. Mənzilin olduqca gözəl mənzərəsi də mövcuddur. Qiymət 68 mindir, 54 kvadrat metrdir. Təmirsiz mənzil qiymətini təklif edilir. Sənəd qısa bir müddət üçün müqavilədir, qısa bir müddət üçün. Bir ay ərzində kupça veriləcək. Yəni binanın kupçası götürüb, mənzilin kupçasını götürə bilərsiniz bir ay müddətinə. Daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun. Yenə görüşərik. Hələlik. Salam.